süreliyim. Buradan getir çıktığını bir tane kendi ver. Kendi... Son söylüyorsun da. Buraya. Kadır ben içine şey salabilir iyi. Sen kadır yedir içine şekil. Kadır planımıza gittik. Yavaşı çeştik. Hayda. Dedim ortaladın sen. Elomet diyor, rahat olma. Şakey. Pedal kurramış. Oyda, Arif sen bildin neyle pislik olacaksan. Kanlı. Yo. Den su verin. Gözde. El rüzgar tutmaya değilim. Gözde. Gel buradan. Boynun boğazını sunmaz ya. Oy. Dizim yarıldı. Abi hiç ne? Sabra bak. Şimdi kulağız. Sen dizi katla, şeyle, yukarıyla. Yani o ayakkabımda var. Sen çok bıraktın, niye sana ben arkadan bakırdım? Ne oldu? Aa.
Bunu bağlamak lazım da. Onu buna etsinler ilhamel. Ah gözde. Şimdi niye bu can maşın olsaydı burada? Yaxşı seçdi. Aç qunağını. Aç qunağını bilmirəm abi sən. Gəl bir dəqiqə al bunu. Suyu al. Bir dənə də şey. Gəl bir dəqiqə. Çox sərt buraxdın ey Arif sən. Allah evil tiksən. Bir yer girmədim. Şükür eləyim. Bir sənə çox şeydən götürdün. Uza yığışdıra bilmədin sən. O da mən özü yığışdırıydım. Sürəti götürmüşdün, mümkün deyil idi. Sən belə deyiləsəydin, böyür üstə gedəcəkdim. Mən o turbaya girmədim, Allahım şükür edeyim. Deyəni, bir dəqiqə. Bir şey tapay onu küçüğü bağlayayım, mən ona şey. Mənim dəşmalım da, qaqa. Hə, al bunu. Al bunu, mən bağlayacağım, sənin üçün yoxdur. Gəl. Deyəm, bir dəqiqə, gözlə. Hə, gətir. Abi. İndi deyəm. Hə. Gözlə bir dəqiqə. Qutu bir yana ilə qoy. Bir damcı su olsun. Bir damcı su olsun deyə. Hə, sövsə, qoy su olsun, şey olmasın. Nabarodur, qaqa. Onu su eləsən, o qan edib sıxmaq lazım. Belim zaten. Köyünə çıxartmalısan, sən çırpılmalıdır bu. Çıxardım mən. Çıxardım.